öz dərk eləsi məsuliyyətini. Oldu ki, o xoşa gəlməz insanlar, insanların üstünə çox bu məsələ ilə evdə qalınla bağlı təbliğat reklamları apardılar, amma düşünmədilər ki, o insanlara çox pis təsir edəcək. Hər bir halda mən düşünürəm ki, qaydalara mütləq qəti şəkildə əməl etmək vacib. Yeri gəlmişkən, burada mən sizə bir məsələni deyim, onu haşiyə də çıxmırıq, elə mövzumuzla əlaqədar olaraq. Azərbaycanda pandemi ilə mübarizə sahəsində həyata keçirilən siyasət, atılan addımlar, xüsusilə də preventiv tədbirlər öz nəticəsini verdi ki, biz dünya miqyasında, dünyanın inkişaf etmiş dövlətlərlə müqayisədə bizdəki statistik rəqəmlər çox-çox aşağıdır. Və bu çox sevindirici haldır. İndi gəlin görün nə baş verir. Azərbaycanda statistik rəqəmlər aşağı olduğu təqdirdə insanların müəyyən bir hissəsində belə bir fikir formalaşır ki, bu bizdə yoxdur. Bəlkə ola bilsin Fransada var, İtaliyada var, misal üçün də var. Çünki orada görürsünüz 100 minlərlədir, 10 minlərlə ölüm hadisələri. Amma bizdə barmaqla sayı biləcək qədər ölüm hadisələri sevinmək lazımdır. Çünki dövlətimiz bu işi görür. Və bu da bunun nəticəsidir. Vizin verilişin əvvəlində biz WhatsApp və telefon nömrələrinin aktiv olduğundan xəbər vermişdik və sözsüz ki, bizim nömrəyə daxil olan mesajların əksəriyyəti Bakı nəqliyyat agentliyinə aid olan suallardır. Biz Mais müəllimi yenə də səbirsizliklə gözləyirik. Yəqin ki, yaxın dəqiqələrdə bilmirəm, hər hansı bir işdən bağlı çatır, artıq çatır, əməkdaşlarımız ötürəcəklər studiya. Ancaq taksi ilə bağlı olan məsələdə, Azər müəllim, bəlkə Məsəd xanım, siz də bildirə bilərsiniz. Bir sual var, ünvanlayıblar bizə Bakı sakini. Xüsusilə də Koroğlu metro stansiyasından xüsusi qəsəbələrə daşıyan taksilər var ki, 3 nəfər, 4 nəfər yenə də taksi ilə. Yəni, aparmaq imkanı var. Ən çox elə qaydalara riayət eləməyən həmin taksilərdir. Mənə elə gəl ki, bu qayda pozuntusudur. Bəli, qayda pozuntusudur. Bir də bilirsiniz necədir. Mərkəz küçələrdə, daha mərkəzə yaxın hissələrdə elə bil ki, daha çox yoxlayırlar deyə orada qaydalara əməl eləyirlər. Və yaxud da ki, bu taksi şirkətləri var. Onlarda gələndə mütləq sürücü maskadadır. Bir də ki, arxa oturacaqla ön oturacaq arasında belə bir izolasiya eləyiblər və yalnız arxada əyləşə bilər. Amma bu, bir az mərkəzdən kənarda və yaxud da Koroğludan digər Bakı kəndlərinə gedən taksilərdə bu qaydaların heç birinə gözlənilmir. Nəinki gözlənilmir. 3 nəfər, 4 nəfər baxır sanki arxada artıq bir yerdədirlər. Bəli, burada da yenə də gəlirik məsuliyyətsizliyə ki, yəni o sərnişin gərək minməsin. Düşünürlər ki, evə vaxtında çatın və yaxud işə vaxtında çatın, amma vaxtında çatıb yenə də sağlamlığını təhlükəyə atır. Mənə elə gəlirdi ki, hər bir bu məsələnin kökündə istər taksi sürücüsü olsun, istər sərnişin olsun, vətəndaş məsuliyyətsizliyidir. Özləri əgər bir mənalı şəkildə o taksiyə əyləşməsələr, 2 nəfərdən artıq əyləşməsələr, yəni yenə də insanların özünün məsuliyyətini və yaxud da həmin sərnişin taksiyə əyləşərkən həmin o gigiyenik qaydalara əməl etmək üçün spirtin olmadığını, maskanın olmadığını görəndə etiraz etsə, növbəti dəfə taksi sürücüsü özü onları alıb maşında qoyacaq ki, sərnişini itirməkdənsə bütün qaydalara əməl edim, həm işi geçsin, həm də ki, sağlamlığı qorunmuş olsun. İtibar bəy, sizə sual ünvanlayıblar. İzolasiya dönəmində Bakı metro stansiyalarında yoluxma riskinə görə dezinfeksiya məhlulu ilə işlər görülürdü. İndi necə bunlar aparılır mı? Həmin, belə deyək, tədbirlər davam eləyir, heç səngimədi. Hətta biraz gücləndirdi, artırdıq da ki, azalmadı. Yəni, sərnişinlər əmin olsunlar ki, istər vaqonlar depoya getdikdən sonra müvafiq tədbirlər görülür, əsaslı şəkildə dezinfeksiya olunur. Eyni zamanda stansiyalarda. Deməli, gecə hərəkət dayandıqdan sonra, sərnişinlər dayandıqdan sonra stansiyalarda dezinfeksiya işləri əsaslı şəkildə aparılır. Bundan əlavə təmizləyicilərimiz gündəlik təmizlədiyi vasitələr ki var, onlar da həm dezinfeksiya edicidir, həm eyni vaxtda təmizləyicidir. Və ondan əlavə, efirdə çox demişik, gün ərzində ən azı niyə biz deyirik, konkret rəqəm deyə bilmirik. Ona görə ki, məsələn, elə stansiya var ki, sərnişin axını tam zəif stansiyadır, minimalı götürürük ki, minimum 3 dəfə gün ərzində, gündüz vaxtı da dezinfeksiya işləri gedir. Bu, əsas sərnişinlərin toxuna biləcəyi ərazilər. Qapların dəstəkləridir, sürahilərdir, tutacaqlardır, məhdudlaşdırıcı, çəpərləyicilərdir, istiqamətləndiricilərdir, hətta platformadakı oturacaqlardır belə. Onlardan da yenə xüsusi maye verilibdir və onunla gün ərzində ən azı 3 dəfə dezinfeksiya işə aparılır. Amma vaqonlarda spirt gel gözə dəymir. Bu da sərnişinlərin haqqı diləyinə səbəb olur. Vaqonlarda spirt yoxdur, bəli. Biz deməli o spirt məsələsini həll eləmişik. Bütün stansiyaların girişində, turniketlərdən, anemlərdən keçəndə nəzarətçinin yanında spirt var. Və təbii ki, başdan tutma hamıya onu çatdırmaq, bu sərnişin adı ləngitmək, kütlə yaranmasına, növbə yaranmasına gətirib çıxara bilər. Amma istənilən sərnişin
Yani biz onsuz da belə deyək, seçmə üsulu ilə girənlərin temperaturunu da maksimum çalışırıq yoxlaya bilək və maksimum spirtdən istifadə eləmək üçün o şərait yaradılıbdır. Daha yaxşı olmazdı, bəlkə girəcəkdə kimsə çatmayıb, amma vaqonda istifadə edə bilər. Ümumiyyətlə, spirt məhlulunu içəri daxil etmək təhlükəli deyil ki, metrosu? Əslində, bəli, əslində onun da bir norması var. Məncə normalda olmalıdır çünki. Bəli, müəyyən həcmdə olan belə deyək qablaşdırmalardan istifadə edilir. Hətta biz o girişlərdə də belə o spirt belə deyək püskürücülərin həcmini kiçik götürmüşük, amma buna baxmayaraq əlavə bizim ehtiyatımız var həmişə böyük kanisterlərdə, yəni azaldıqsa, boşaldıqsa dərhal onu doldururuq. O tədbir də görülüb. Amma